hələ doğulmayıblar, amma artıq pul qazanırlar. Bu sözləri Hollywoodun ulduzlarının uşaqları haqda desək, yəqin ki, yanılmarıq. Müxtəlif kütləvi informasiya vasitələrinin nümayəndələri o uşaqların şəkillərini öz jurnallarında nümayiş etdirmək üçün sözün əsl mənasında rəqabət aparırlar. Milyonlarla pul təklif edirlər. Hə, indi isə keçək bu məşhur valideynlərin məşhur uşaqlarına. Hollywoodun ən məşhur cütlüyü olan Angelina Jolie və Brad Pitt'in 6 uşağı var. Onlardan 3-ü götürülmə olsa da, digər 3-ü öz uşaqlarıdır. Deyilənə görə məşhur People jurnalı cütlüyün əkiz övladlarının ilk şəkilləri üçün nə az, nə çox, düz 10 milyon dolar pul verir. Jennifer Lopez və Mark Anthony də əkizlərinin şəkillərinə görə həmin jurnaldan 6 milyon dollar pul qazanır. Nicole Richie və Christina Aguilera da bu üsulla paparazzi-dən kifayət qədər pul qazanıblar. Bəzi Hollywood ulduzlarının uşaqları kiçik yaşlarından valideynlərinin yolunu davam etdirirlər. Belə ki, aktör və hip-hop ifaçısı Will Smith'in qızı Willow, atası ilə birgə Mən Əfsanəyəm filmində, oğlu Jayden isə digər filmdə rol alıblar. Bir vaxtlar Hollywoodun məşhur cütlüyü olan Tom Cruise və Nicole Kidman'ın oğulluğa götürdükləri Connor Cruise da atasının sənətini davam etdirir. O artıq bir neçə filmə çəkilib. Atasının yolunu davam etdirən övladlardan biri də Victoria və David Beckham'ın böyük oğlu Brooklyn'dir. O, hazırda futbol idman növü ilə profesional məşğul olur. Cütlüyün ortancıl oğulları Romeo isə anası kimi moda dünyasına qoşulub. Romeo artıq Burberry firmasının modeli kimi də sınaqdan da keçib. Beyoncé və Jay-Z'nin yenicə dünyaya gəlmiş qızı, Shakira və Gerard Piqué'nin oğlu da hazırda dünya paparazisinin diqqət mərkəzində olan körpələrindəndir. Yəqin ki, gənclərin çoxu Hollywood ulduzlarının uşaqlarının həyatını yaşamaq istərdi. Amma biz valideynlərimizdən fərqli olaraq, heç vaxt onlara flankəsin valideynləri demərik. Çünki maqlar öz valideynlərini çox sevirlər.